Bu barədə Ukrayna Xarici İşlər Naziri Pavel Klimkin bildirib. Biz fərqli federasyonlarla, eləcə də bəzi fan təşkilatları ilə danışıqlar aparırıq ki, bu işdə öz mövqelərini necə ifadə edə bilərlər. Buna çempionatı boykot etmək və ya Rusiyada olarkən müxtəlif formalarda etirazla bildirmək daxildir, deyə o qeyd edib. Rusiyada çempionat gələn il Xordadın 24-dündən Tirin 24-nə də keçiriləcək. Oyunlar Rusiyanın 11 şəhərində 12 fərqli stadionda olacaq.